وذكر فإن الذكرى تنفع المؤمنين. Kız uşağılığı ata yerinde de. Hicabını ibadet edir. Aile gurur gider er evine. Özür istedim. Ve başını açır. Namazdan aralanır. Belə məsələlər fərdi məsələlərdir. Onun islahı üçün, haqqa qayıtmağı üçün, təbii ki, ata artıq öz övladının xasiyyətini bilir. Ona görə ona uyğun fərdi münasibət saxlasın. Əsas məsələ deyil ki, onu tərk etsin və yoxsa etməsin. Əsas məsələ odur ki, islahı üçün nə etsin? Onu doğruya qayıtması üçün nə etsin? Ola bilsin ki, insan var ki, onu əlaqə kəsmək, onu haqqa qayıtmaq üçün daha doğru olar. İnsan var ki, əlaqələri sıxlaşdırmaq daha doğru olar. İnsan var ki, ona hədiyə almaq daha yaxşı olar. İnsan var ki, ona olan maddi yardımlar kəsmək daha yaxşı olar. Bu artıq fərdi münasibətdir. Baxmaq lazım ki, o insanın islahı üçün nə etsin? Ola bilsin ki, həmçinin onun ərinə tövsiyələr etmək. Ona görə övlad tərbiyəsi istərsə yəni, ailə həyatı qurana qədər, istərsə ondan sonra böyük məsuliyyətdir. Və həmçinin elə bir məsuliyyətdir ki, düzgün etməzsənsə, sabah onun doğrudan acısını çəkirsən. Və sabah onu artıq düzəldə bilmirsən, həddi bulğa çatdıqdan sonra adətən. Çünki yetkin yaşına çatandan sonra çətinləşir. Və həmçinin ora aiddir, əgər qız uşağısı onu salih bir insana ərə vermək, əgər oğlan uşaqsa salih bir qadınla evləndirmək və təbii ki, ailəsi salihdirsə, gecə gündüz haqqı tövsiyyələyən birisidirsə, onun yanında da islah olması və yaxud da haqq üzərində sabit olması daha rahat olur. Əgər ailəsi fasik birisidirsə, onun yanında azması daha yaxındır yəni. Amma artıq hadisə baş veribsə, yəni bu hadisə baş verinə qədər gərək hər kəs öz ailəsinin tərbiyəsində istərsə övladları olsun, yoldaşı olsun və s. tərbiyəsində gərək ciddi çalışsın. Sünnəyə müvafiq olaraq, öz ağlı ilə, öz istəyi ilə deyil. Çünki həmişə fəsad törədən insanların öz istəklərinə uymağıdır. İnsanlar düşünür ki, yaxşı edirəm, lakin etdiyin nəticəsi fəsad olandan sonra başa düşür ki, kəşki sünnəyə ilə əməl etsəydim. Kəşkə öyrənib tətbiq etsəydim. Amma artıq hadisə baş veribsə, dediyim kimi yenə, məsələ fərdi məsələdir. Həmin valideyn öz övladının xasiyyətinə uyğun olaraq, əgər ondan məsələn əlaqələri kəssə bilsə ki, o islah olmağı daha yaxındır, əlaqələri kəssin. Himayəsindədirsə, himayəsini kəssin. Yəni, şiddətlər göstərsin müəyyən mövzuda və öz İtaətində olan hər kəsə də ondan əlaqəni kəsməyə əmr etsin, hətta ola bilsin ki, bacısına, qardaşına və yaxud da anasına və s. Yox, əgər bu daha da əks təsir göstərmək ehtimalı varsa, yəni bu artıq fayda verməyəcəksə və yaxud daha da pisə gedərsizsə, o halda əksinə bu mövzunu ümumiyyətlə tətbiq edin. Çünki əksəriyyət bizdə bu mövzuda mövqeyi odur ki, həmən şiddət tətbiq etmək. Yox, əgər görsən ki, düşünürsən ki, ehtimal edirsən ki, şiddət biraz da əks təsir göstərər, onda şiddət göstərməmək, əlaqələri kəsməmək, ola bilsin dediyim kimi daha da sıxlaşdırmaq, daha çox gedib tövsiyələr etmək, nəsihət etmək. Təbii ki, bəri başdan lazımdır və həmçinin onun fasikliyə sürükləyən səbəblər nədir? Onu tapıb aradan qaldırmaq lazımdır. Yəni, nə səbəbdən namazı tərk etdi, nə səbəbdən hicabı tərk etdi? O səbəbləri axtarıb tapmaq lazımdır, həmin səbəbləri müalicə etmək lazımdır həmçinin. Allah halə. Allah razı olsun. Şeyhlərdən bizə, yəni şeyhlərimizə də cəhmi deyirlər. Hə, bu barədə yeni eşitdim doğrusu. İnşallah növbəti, yəni dərslərin birində də cəhmilərin etiqadına toxunarıq. Bugün yüngülcə toxunduq da, amma tam şəkildə toxunarıq. Cəhmilərin banisi kimdir, necə yaran bu firqə və həmçinin əsas etiqadlar nədən ibarətdir və bu günlərin bizə deyilən bu və yaxud da digər adlarla bizim ortaqlığımız varmı, yoxdurmu? Amma şək yoxdur ki, yoxdur. Və şək yoxdur ki, iftiradan başqa bir şey deyil. Yəni, əgər bizdə cəhmilərlə və yaxud da murciələ və yaxud da digərlərlə, mümeyyillərlə və s. ilə ortaq bir şey olsaydı, elə onlar sələf olardı da onda.
həmin məsələ onlar sələfi olardılar. Onlar haqq yolu üstündə olardılar. Onların elə murci olması, cəhmi olması, sələfi olmamaqları, haqqdan uzaq düşmələri bizlə eyni olmağına gətirir. Və deyən insan yaxşı nə gətirir? Hansı üstə düşən nöqtəni gətirir ki? Üstə düşən nə var? Belə ümumi deyir. Deyir, elə təkfirçilərdən ki, onlar filan kəslər cəhmidir. Hansı sifətlərinə görə? Ola bilən namazın tərkibi, bir şeylər. Ya, əgər belə ad qoymağa yaxınlaşırsan, onda siz də uzun qulaqsınız. Daha çox oxşuyursunuz. Daha çox oxşuyursunuz uzun qulağa. Çünki doğrudan dərk eləmirsiniz heç nəyi. Dini dəlilləri dərk eləmirsiniz. Allah subhanahu taala haqqdan uzaq düşənləri, yəhudləri nəyə bənzədir? Belində kitab daşıyan uzun qulağa bənzədir. Hansı ki, ondan faydalana bilmir. Daha çox siz uzun qulağa bənzəyir. Onda biz sizə uzun qulaq ad qoyaq. Hansı sifətlə? Yalnız elə bir danışmaq xatirinə danışılırsa, o bir misal ağız olan danışar. Yəni biz də o cür yanaşaq ki, karvan keçsin, getsin. Yəni dediklərinə o cür yanaşmalıyıq. Hansı sifətlə? Bax, bu dəqiq bugün birindən danışdıq. Murciələrindən uyğun gələn nə var bizdə? Desinlər, tövbə eləyək, haqqa qayıdaq. Doğrudan hər hansı bir sifətimiz varsa, o istərsə murciələrdən, istərsə o digər firqələrdən, tövbə eləyək, haqqa qayıdaq. Və əlhamdülillah ki, əhlüsünə cəmənin sifətlərindən biri də odur ki, həmişə haqqı axtarıb ondan yapışmağa çalışırlar, ona sarılmağa çalışırlar. Həmişə dəlli tapıb dəllə etiqad edirlər. Baxın, bu əhlüsünə və cəmənin ən əsas sifətlərindən biridir. Dəlli tanıyırlar, bilirlər, dərk edirlər və sonra dəllə sarılırlar, onu etiqad edirlər. Bir də təhlil sifətlərindən nədir? Etiqad edirlər, sonra etiqadlarına dəllə axtarırlar. Bir şey etiqad edirlər, beyinlərinə yer edilmiş bir sonra dəllə axtarırlar. Həmin dediyiz kəslər, təkvirçilər, məsələn, baxsan etiqadına görərsən ki, əksəriyyəti yəni dəlilləri başqa mənaya yozmaqla çıxarılmış dəlillər olan dəlilləri. Başqa mənaya yozmaqla. Həqiqi dəlil yox dəlillərində. Etiqad etdiyi fərqli mövzularda, hansısa ki, üstə düşür, təbii ki, üstə düşür. Məsələn, hakim müsəlman görmək mövzusu. Və dəlil gətirilən Məidə surəsi 44-cü ayə. O məlləm yəhkum bimə ənzəllah. O kəslər ki, Allahın hökmünə hökm verməzlər. Uləkə humul kafirun, onlar kafirlərdir. İbn Abbas rədiyallahu gələn rəvayətin hər dördünün nə buyurulur? Küfrün dünə küfr, İslamdan çıxartmayan küfür. Lakin Mullar deyir ki, əgər İbn Abbas bizim dövrümüzdə yaşayasaydı, belə deməzdi, belə deyərdi. Yəni ki, artıq din dəyişmiş olardı. O vaxtı Peyğəmbər səhəm onda bizim vaxtımıza gəlsəydi, başqa din gətirərdi. İslam başqa cür yayardı. Allahın hükümlərini başqa cür deyərdi Peyğəmbər səhəm. İbn Abbas özündən deyib, bəyim, nəyisə. Təfsiri İbn Abbas özündən danışdı. Özündən təfsir etdi, belə çıxır mənası. Yəni, insanlar ağıldan naqis, necə ki, Peyğəmbər səhəm onların sifətlərini sayıblar. Sufahül əhləm, yaşda az, ağıldan naqis, səfihlər. Ona görə onların, dediyim kimi, bunlar biz ona görə bu sifətlərdən danışırıq ki, özümüz sabit qalmaq üçün, özümüz haqqı tanımaq, özümüzü tanımaq və həmçinin bidəti tanımaq və bizə deyilən adları ona görə tanımaq ki, doğrudan biz o yoxsa, bizə şübhə, cəmaatımıza şübhə gəlməsin deyə. Haqqı başa düşmək tanımaq üçün, sabah kim soruşanı cavab verməyə bacarmaq üçün. Amma onların dediyi, hər onların dediyi sözün arxasına düşüb, yəni təsirlənsə olsa, onda haqq qalmaz ki. Hədisdə Peyğəmbər (s.ə.s) buyurur ki, لَا يَزَلْ تَعِفَةٌ مِنْ اُمَّتِ ظَاهِرِنَا الْحَقِّ لَا يَدُرُهُ مَنْ خَزَلَهُمْ Baxın, hədisin bu hissəsi çox önəmlidir. Mənim ümmətimdən haqq üzərinə zahir olan bir toplum əski olmaz ki, onları əzmək istəyənlər, onları aşağılamaq istəyənlər ona təsir edə bilməzlər. Əzmək istəyənlər fikirdə nə qədər? Baxın, hədisdə 1400 qabaq Peyğəmbərsən bu haqda danışıb. Amma təsir etməzlər. Əgər sən sünnəyə sarılmışsansa, sənə bu dünya üçün təsir yoxdur, nə də axirət üçün. Əksinə xeyri var. Hər gördüyün əziyyətə görə sənin savabın var, əcrin var. Və sənin günahlarına onlara yükləncək qiyamət günü. Biz etiqad edirik ki,
insanlar əməllərinə görə cənnətdə, yəni Allah subhanahu rəhmətini qazanır və cənnətdə daha fərqli mərtəbələr sahib olacaq, yoxsa yox. Və həmçinin etiqad edir ki, insanlar asiliklərinə görə Allah qorusun, cəhənnəm və yaxud qəbir əzabı görəcəklər, yoxsa yox. Yaxşı, biz etiqad elədiyimiz hədislərdən birində, məsələn, Peyğəmbər (s.ə.s.) buyurur ki, bir qadın pişiyin səbəbi dolayından cəhənnəmə girdi. Onu otaqda həbs etdi, nə yedizdirmədi, nə içizdirmədi, nə də buraxmadı ki, gedib yerin həşəratlarından yesin. Yəni, bir qadın cəhənnəmə girdi. Deməli, insan əməlindən dolayı cəhənnəmə girə bilir. Əslində, sizə desəm, hər kəs belə hədislər və yaxud ayələr gətirə bilər. Bələm, azmı ayə hədis var ki, filan əməl sahibi cənnət əhlidir. İtə su verən qadın məsələn. Başqa? Ya namaza, oruca aid nə qədər hədislər var? Bir gün oruc 70 il cəhənnəm odunu uzaqlaşdırır. Nə qədər hədislər var zəkata aid, sədaqaya aid? Yaxşı, onda biz bunu etiqad edirik, düzdür. Deməli, əməli imandan görürük. Əməl insanı Rəbbinin rəhmətinə qoşdurur, cənnətə salır və cənnətdə dərəcələrini yüksəldir. Eyni vaxtda asiliklər Rəbbinin qəzəbinə səbəb olur, cəhənnəmə və yaxud qəbir əzabına sürüklüyür. Yoxsa yox. Və etiqadımıza görə möminlərdən, müsəlmanlardan asilər ola bilsin ki, cəhənnəmə girsin, günahları yuyulandan sonra cənnətə girsin və yaxud da Rəbbinin əffi ilə, şəfaətlə cənnətə girsin. Demək, biz əməli imandan görürük də. Bunlar hamısı dəlalətdir, əməli imandan görmək. Murciyələrə rəddiyədir ki, bu hədislərin eyniyək. Əməl sahibini cənnətə saldı. Əməl sahibini cəhənnəmə saldı. Əgər təkcə qəlblə etiqad və yaxud dillə təsdiq kifayət edirsə, sizin dediyiniz etiqadla bu hədislərin eyniyək, bu ayələrin eyniyək. Bizə bu ad qoyanlara eyni vaxtda rəddiyədir ki, biz bunları etiqad edirik. Biz necə murciyə ola bilərik ki? Doğrudan da səfihlərin sözləridir. İnşallah, yəni bu barədə məncə murciələr mövzusunda kifayətdir. Gələn yəni görüşlərdə Allah müvəffəq eləsə, digər dediyiniz kimi mütəzilələrə və qeyrilərinə toxunarıq ki, dedin nə deyirlər? Cəhmilərə və s. İstənilən yəni qoyulmuş adlara ki, əslində burada məqsəd biz bütün firqələrə toxuna bilərik, yəni digər firqələrdən də. Lakin bugün daha çox ortada adı hallanan hansılardır? Onlara toxunsaq daha faydalı olar ki, yəni onların fitnəsinə düşünmək üçün, vallahi alə. Vacibdirmi ki, öz və sələfi demək? Qaçı, mən müsəlmanım demək kifayət etməz. Hə, bu barədə biz yaxın keçmişdə danışmışdıq. Mən müsəlmanı deyək, kifayət edir, yoxsa etmir. Bugünkü gün, təbii ki, baxır, hansı ortamdır. Ümumən, müsəlmanım kəlməsi kifayət edir, amma o yerdəki fərqləndirməyə ehtiyac var. O yerdə mən müsəlmanım kəlməsi yetmir. Məsələn, düşmüsən... Bir çox cahilərin içində, məsələn, gəlir ki, mən sələfi yəxin, deyir, məsələn, Suriyadakiləri sələfi deyil, Blankəslər özünə sələfi deyil. Belə bir məsələlər çəkilər. İnanmıram, Suriyadakilər özünə sələfi desin. Biraz, bəlkə deyirlərsə, bilmirəm, yanlışlıqlarıdır, digər yanlışlıqlar kimi. Amma dediyim kimi, cümlə kimin yanında danışılmağı önəmlidir. Məsələn, dəvət edən insan tanımalıdır birincisi hansı mövzuda danışır və o mövzunu özü nə qədər bilir və qarşı tərəf kimdir? Tanımalıdır. Sən qarşılıq tərəfin ola bilər ki, bir xristiyan, yahudi ya bir müşrik olsun və yaxud da hansısa özünü İslam'a nisbətləyib, lakin azmış firqələrdən biri olsun, yəni hansısa bidət əhli olsun və yaxud da sənin qarşı tərəfin haqqdan yapışmış əhlüsün olsun. Sən qarşındakı insanı dəyərləndirəcəksən və ona uyğun söhbət edəcəksən, ona uyğun danışacaqsan. Ola bilsin ki, sən, bəli, o qarşı tərəfin, əgər dediyin kimi, İslamdan çox da xəbəri olmayan, yalnız bugünkü gün televizor, radio vasitəsilə və s. nə eşidibsə və yaxud da hansısa o küçə söhbətlərindən nəsə eşidibsə, o qədər İslamdan məlumatı olan birisi, onun yanında çox ehtiyac yoxdur hansısa adla demək. Zatən o, sən o sələflik desən, o biləcək ki, İslamdan başqa bir şeydir. Çünki bir müsəlman var, İslam var, bir də sələflik eşidəndə ona qaranlıq qalasıdır. O bilmir ki, yazıq, İslamda o qədər firqələr var ki, tanınmaq üçün mütləq lazımdır.
mütləq tanınması lazımdır. Çünki sən əgər gedib sufilərin içində və yaxud da hansı rafizlərin və yaxud da təkfirçilərin, qeyrlərin içində desən ki, siz də müsəlmansan, mən müsəlmanım, yəni biz eyniyik mənasına gəlir, düzdür? O da doğrudan İslamı iddia edir və biz onları müsəlman görürük. Və sən də özün deyirsən ki, mən də müsəlmanım, sən də müsəlmansan. Yəni biz eyni yolun yolçusuyuq, tam birə-bir. Əslində belədir, həqiqət budur. Yox, həqiqət bu deyil. Əgər kiməsə hansı məqamda görsən ki, anlayışsızlığından dolayı, cahilindən dolayı sələfi sözü ağır gəlirsə, sələf kəlməsini demə. Demə ki, mən əhl-i sünnəyəm. Yəni, məsələn, Quran və sünnə, Peyğəmbərin hədislərindən gedirik və s. Yəni, başqa bir ad denən və yaxud da denən ki, müsəlmanıq əgər o tipli insanların yanında. Amma elə də məqam var ki, o məqamda mütləq fərqlənməyə lazımdır. Aydındır. Dediyim kimi, əgər heç nə bilməyən insanların yanında olar. Problem yoxdur ki, ümumi kəlmələrdən istifadə edəsən. Amma kimsə əgər qarışıq salırsa ki, məsələn, o təkfirçiləri, xavariciləri, deyək ki, istər adına Suriyaya gedənlər qoysun, istər başqa adlarla, başqa yerlərdə olmaqlarla fərqi yoxdur. Yəni, o halda mütləq ayırd et başsa ki, onlar başqa adlarla, ümumiyyətlə, sələfiyyətdən yaxından, uzaqdan əlaqəsi yoxdur. Aleyküm salam. Sələfiliklə onların yaxından, uzaqdan əlaqəsi yoxdur. Həm müəyyən məsələlər ola bilər ki, uyğun olaq onlarda məsələn, rubiyyət, uluyyət tövhidində eyni şey desin, əsma sifət tövhidində müəyyən şeylərdə eyni şey desinlər, ola bilər. Hər hansı bəzi şeylərdə və yaxud da iman artıcıları mövzusunda ola bilsin ki, eyni şey desinlər. Amma fərqləndirici cəhətlər də çoxdur. Ona görə yəni mütləq belə anlayışlı olan insana baş salmaq lazım ki, heç vaxt onlar sələflər deyil və biz onlarla yəni, eyni yolda deyilik. Çünki onlar İslamın adına qara ləkələrdilər. Və bu günlərin kimsə deyək ki, haqqı bilmədən, Quran sünnənin yəni, paklığını bilmədən insanlara görə İslamı təyin edəcək olsa, yəni, müsəlmanlara baxıb İslamı təyin edəcək olsa, onlara baxıb kimsə İslamdan mütləq qaçar. Sən olsun, qaçardın, mən olsun, qaçardım İslamdan. Əgər İslam odursa, və yaxud da digər bidət firqələrinin görüntüsü İslam olsaydı, o İslamı təbii ki, heç kəs xoşlamazdı. Yəni, salamat ağılla nəyə görə onlara qoşulum ki? Salamat ağıl dərk edir ki, Allah subhanətlə insana bu cür dəlliklər buyurmaz. Rəbbimiz ədalətlidir, Rəbbimiz hikmətlidir. Onların yaşadığı din. Sanki insanların çox üzr istəyirəm ifadəmə görə məzələnməkdən başqa bir şey oxşamır. Belə dinmi olur? Hansı firqəyə baxsan bax, hansı təriqətə baxsan bax, bir oyun oyuncağa bənziyir. Kimi fırlanır, zikr edir güyə, kimi, nə bilim, tullarını düşür, güyə zikr edir, kimi uşaq baş kəsir, güyə ibadət edir. Hansı dinlə? Yəni, belə din ağıl sahibi məncə seçməzdir. Allah subhanətə onları ağılların alıb ki, o yollara düşüblər onlar. Allah halə. Sizdən də. Allah razı olsun. Sizdən də. Namaz gelib deyilsin, hə? Deyilsin, hə? Hə. Səfərdən gəlirsən, əsri, zöhürü orada birləşdirib durmuşsan. Amma gəlirsən, zöhürə məsələn, əsrə evə çatırsan. Əsri təzən qılmaq lazımdır. Yox. Yox. Hətta bilsən ki, məsələn, zöhr namazı girib və sən səfərdəsən, yarım saat sonra evdə olacaqsan. Zöhrü də əsirlə qıla bilərsən, əksinə deyərdim ki, qıla bilərsən, o qıl. Çünki hədisdə Peyğəmbərəsən buyurur ki, Allah onun verdiyi ruxsətlərdən istifadə etməyi sevir. Bir o tərəfdən ki, Allah, Allah, Akbar. Şədən lə iləhə illəllah.